Türkiye'nin şərqindəki Malatya şəhərində bina çöküb. Bu barədə Türkiye kütləvi informasiya vasitələrinə istinadla xəbər verir ki, dağıntılar altından 8 nəfər yaralı halda çıxarılıb. Məlumata görə hələ də dağıntılar altında qalanlar var. İnönü küçəsində yerləşən binanın naməlum səbəbdən uçduğu deyilir. Hadisə yerinə çoxlu sayda xilas etmə qüvvələri və polis tibbi qruplar cəlb olunub. Siz kaldınız ya. Vallahi. Bu da. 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 Bu da.